Heyvanların meşleri. Heyvanların yok idi bir meşleri. Yaratmak için elime hevesi tabi. Meşrep olsun, karar verdiler qəti. Heyvanlar içinde astılar meşleri. Hansı heyvanın çoxdursa hörməti, direktor olsun, çünkü var şöhreti. Kimin işinde yoxdursa töhməti, o götürsün bu şərəfli zəhməti. Maraqlıdır heyvanların oyunu, direktor təyin etdilər qoyunu. Təmtaraqla keçirdilər koyunu, qoyun da unutdu əsl soyunu. Mühafizəçi idi onun qoçəri, iki boynuz, bir sümüşdü, bir dəri. Mühafizəçi olan gündən bəri, yeyib içib, şirlənirdi sərsəri. Tərbiyəçi etdilər qaşqaldağı, elə et ki, sonra çıxmasın ağı. Sonra başa keçirdilər ulağı, çox təriflədilər uzun ulağı. Tədrisi tapşırdılar bu heyvana, elə et ki, yaxşı dərs geçsin dana. Məşrəb bənzəyirdi sanki zindana, şagirdlər də yığılmışdılar cana. Dovşana dedilər, yer qəzet pulu, görmürsən eşeğin yırtılıb çulu. Müəllimlər olmuşdu əmirin qulu, çoxu yoxsul idi, yox idi pulu. Müəllimlərin əksəriyyəti fağırdı, direktorun zəhmi yaman ağırdı. Ördək elan yazdı, iclas çağırdı, direktor iclasa xeyli bağırdı. Qaz dedi ki, elə bölkü dərsləri, heç çıxmasın quşların da səsləri. Kollektiv ayrılmışdı beş hissəyə, direktor imkan vermedi kimsəyə. Müəllimlərdən alırdılar zəng pulu, dərmək pulu, jurnal pulu, rəng pulu. Pul verməyənləri tutdu şöbəyə, dərsləri kesti ikinci növbəyə. Bu məktəbdə zaman tərsə gedirdi, çəpiş, quzu, cücə dərsə gedirdi. Baş müəllimdir toyu, ördək, bir də qaz, əvvəl oxu, sonra öyrən, sonra yaz. Bax belə idi burada əhval halət, nə insaf qalmışdı, nə haq, ədalət. Rüşvət artdıqca artırdı rəzalət, töhmət alanda çəkmirdi xəcalət. Xoruza verdilər bir qırılmış saz, musiqi dərsində gəl bağla biraz. Xidmətçi sərçələr yığdı dənləri, it keçirdi humanitar fənləri. Məşrəbdən gəlirdi heyvan səsləri, donuz yazmışdı summativ testləri. Atın kesdiyi təbiət dərsləri, valeh edildi dinləyən kəsləri. Tamarza idi heyvanlar otla ətə, narazılar getdilər şikayətə. Şöhrət pərəsi yolmuşdu məharət, heyvanları bürüyürdü cəhalət. Keçi bəzəyirdi kitabxananı, kitab üstə incidildi dalanı. Türkü bazarmırdı yazma, oxuma, onun peşəsi idi torba toxuma. Direktor təyin olan gündən qoyun, qururdu min fitnə, min hilə, oyun. Heç kim söz deyə bilmirdi qoyuna, atla iti, o gətirdi oyuna. Yoxdur eşeğin donuzla arası, töhmət almışdı təzə idi yarası. Qoyunun gözünün ağı, qarası, qumral quzu soydu, fağır balası. Əsas dərsləri vermişdi camışa, camış da meyli salmışdı qamışa. Dənə baxılıq edirdi camışa, vay o günlə, məhsəl itə, qarışa. Ad günündə direktora hədiyə, hər bayramda çiçək, konfet, hədiyə. Yox deyən yox, hə deyən çox, nə deyə, hey dedilər bu məktəbə bədiyə. Burada otaqların yamandır halı, qırıq stullarla doludur zalı. Rəfləri toz basıb, çirklənib qalı, bitmədi, söhbətin gələcək dalı. Çəkilmirdi bu məktəbin havası, bir gün düşdü müəllimlərin davası. Yumruq, təpik fırlatdılar havaya, bu iş keçdi əlbəyaxa davaya. Bir-birini söyüb təhqir etdilər,
için sonra yettiler. Meşlerin adını birabır ettiler, direktordan şayet ettiler. Hamı yığıldı ses şüye, haraya, bakmadılar ne ara ne karaya. Yaltaklar da tez düştüler araya, sus etmek için alovlanan yaraya. Yatırmak için buradaki adaleti yoklamak kabul etti bu devleti. Çoğalmıştı direktörün serveti, rüşvet verip işi bağladı geti. Verdiler boyuna aldı töhmeti, bununla bitti eyvalların söhbeti. İtmedi boyunun adı hürmeti, belemeşte, belemeşte biz görmemişiz geti. Dikkat edin siz temsilin sonuna, değmediler boyunun yun donuna. Şair, mesle bir de temsil yazmasan, haktan dönüp hak yolunu azmasan. İlgar, ilgar deme sözü terse kanana, vicdanı itirip hakkı danana. Vezifede özün Allah sana, ibret olsun bu heyvanlar meşleri. Vezifede özün Allah sana, ibret olsun bu heyvanlar meşleri. Bu heyvanlar meşleri.